Peyğəmbər sallallahu ələyh və səlləm o hədisdə qeyd olunur. Salam olsun mənim qardaşlarıma. Sahabələr diləyir biz nəzərdə. Nə deyirsiniz? Mənim sahabelərimsiz. Haqqı Peyğəmbər biz sə ilə bir yerdə savaşdıq, namaz qıldıq arxondan, bir yerdə həccə getdik, bir yerdə duay elədik. Nəzola edərməsən. Biz sənin qardaşların hesab olunmalı idi. Çünki onlar belədir ki, siz məni görüb e, iman gətirdiniz. Siz amma onlar ə ağın üstündə qaralara iman gətiriblər. Yəni burada Quran nəzəri, yəni peyğəmbər hədisləri. Təbiidir, həqiqətən də belədir. Biz peyğəmbəri görməmişik. Heç yuxumuzda da görməmişik. Əgər yuxumuzda görsək fərlənlənərik, sevinərik ki, "A, biz yuxuda peyğəmbəri gördük." Təsəvvür eləyin, bu axır zaman dövrdə yaşayan insanlar, inanclı insanlar görün nə qədər imtahan qarşısındadır. B Çox ağır bir imtahan qarşısındadır. Və bir hədisdə qeyd olunur, o zamanda möminlər dinlərini əllərində köz tutmuş şəxs kimi saxlayırlar. Yandırar amma atmazlar. Bu böyük bir məsələdir ki, Allah bunun yəqin ki, biz inanırıq, Əzizin də elə böyük verəcəyi inşallah.